Salam, bugün Yasamal rayonunun Şəfayət Mehdiyev küçəsində yerləşən Gilan Holdingə məxsus əsasən qaçqın və məcburi köçkünlərin yaşadığı yaşayış kompleksində yanğın olub, yanğın söndürülüb, sakinlər isə təxliyə edilib. Bugün saat 13 radələrində Yasamal rayonu Şəfayət Mehdiyev küçəsində yerləşən 26 və 22 mərtəbəli binalardan ibarət Gilan Holdingə məxsus Qoşapark yaşayış kompleksində yanğın olub. İlkin ehtimallara görə yanğın 13-cü mərtəbənin dəhlizində olan elektrik xəttindəki qısa qapanmadan yaranıb. Hadisə yerinə 18 maşında 70-ə yaxın yanğın söndürən və 5 həkim briqadası cəlb olunub. 60-a yaxın sakin təxliyə edilib. Xatırladaq ki, binanın əsas sakinləri qaçqın və məcburi köçkün ailələridir. Pajarlı, təhlükəsli, yol açmaq, bütün indi bunlar elə hələ də yağının içində qalır. 600 nəfər, burada 5 nəfər nəzəsi var mənim. Hamısı. Amma baxan yox. Elə həyətdəydik, bir də gördük ki, buranın çıxıcaqçı bizdən qaçır. Oğlana xəbər verdi ki, rəhbində. Başıqdan pajar düşüb gəlir. O da doktor çıxıcaqçı. Biz daşılar, elə birinci biz gördük pajarlı. Onlara da alır. Gəlir kəsəm üçün, yoxdur, buranı çalışır. Təhsil yardım, canı dillərdə iştirak edir. Şükür Allaha salamatçılıq. Yardım edir, bıraqlar lazım olanlar sıxmaşıya. Respekans xəstəxanaya. Yəni, hər şey öz qaydasında. Təxmin körpə uşaqlara ilkin yardım olur. Şükür Allaha salamatçılıqdır. Yaxşıdır. İndi gözləyirik. Yardıma ehtiyac olanlar üçün təhsil yardım qardaşı burada hazır durur. Köməyimizlə xəstəyini gəlir. Cəmaat can hayında olduğu bir vaxtda bir nəfər binanın yanmağından, insanların təlaşından istifadə etməyə çalışıb, fürsət bu fürsət deyib, qapısı açıq qalmış mənzilləri soymaq istəyib, amma polis tərəfindən saxlanılıb. Qoşapark yaşayış kompleksində yağın baş verdiyi vaxtda insanlar can dərdi çəkəndə bu vəziyyətdən istifadə edənlər də oldu. Belə ki, insanlar yanğın söndürənlər tərəfindən təxliyə edilərkən fürsəti dəyərləndirən oğru boş və qapısı açıq qalmış evləri soymağa cəhd edib, lakin polis tərəfindən onun bu əməlinin qarşısı alınıb və polis bölməsinə aparılıb. Ya şübhəli dağdır. Ha, şübhəli, şübhəli. Naftalan şəhərinin icra başçısı dəm qazından zəhərlənərək dünyasını dəyişib. Bu barədə icra başçısının qonşuları məlumat verib, bildiriblər ki, yaşadıkları bina köhnədi 1990-cı ildə istifadəyə verilib. Naftalan şəhər icra hakimiyyətinin başçısı Rövşən İbrahimov gecə saatlarında vəfat edib. Naftalan şəhər icra hakimiyyəti başçısının müavini Afət Cabbarova açıqlamasında faktı təsdiqləyib. Məlumata görə o, Bakı şəhərində yaşadığı evdə dünyasını dəyişib, icra başçısının dəm qazından zəhərlənərək öldüyü deyilir. Bu barədə icra başçısının qonşuları məlumat verib, bildiriblər ki, yaşadıkları bina köhnədir. 1990-cı ildə istifadəyə verilib, ancaq bu vaxta dək bir dəfə də olsun tüstü bacaları təmizlənməyib. Rövşən İbrahimov ötən il mayın 18-də Naftalan rayon icra hakimiyyətinin başçısı təyin edilmişdi. Hakim Şəlali Həsənovanın sədirliyi ilə keçirilən məhkəmə prosesində Qusqa ləqəbli keçmiş deputat Hüseyn Abdullayevın həbs müddəti daha 3 ay uzadıldı.
Nəsimi rayon məhkəməsində keçmiş deputat Hüseyn Abdullayevin həbs müddətinin uzadılması ilə bağlı istintaq orqanının verdiyi vəsadətə baxılıb. Hakim Şəlalə Həsənovanın sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən vəsadət təmin edilib. Hüseyn Abdullayevin həbs müddəti daha 3 ay uzadılıb. Gürcüstanın yeni prezidenti Salome Zurabişvili sabah ilk regional səfərinə çıxacaq. Onun ilk ziyarəti Azərbaycan olacaq. Gürcüstanın prezidenti Salome Zurabişvili fevralın 27-sində Azərbaycana rəsmi səfər edəcək. 2 günlük səfər zamanı Zurabişvili ölkə rəsmiləri ilə bir sıra görüşlər keçirəcək. İki tərəfli əməkdaşlığın aktual məsələlərini müzakirə edəcək. Qeyd edək ki, bu onun ölkə prezidenti seçilməsindən sonra ilk regional səfəridir. Bazar günü Venesuelanın hakimiyyətini saxlamağa çalışan prezidenti Nicolas Maduro'ya beynəlxalq təzyiq güclənib. Washington onun sayılı günlərinin qaldığını deyib. Belə ki, müxalifətin humanitar yardımını ölkəyə gətirmək cəhdi qanlı toqquşmaya çevrilib. Cümə günündən sərhəd keçid məntəqəsində toqquşmalarda 4 nəfər öldürülüb. Özünü aralıq dövr prezidenti elan etmiş Guaido beynəlxalq ictimaiyyəti Venesuelanı azad etmək üçün bütün tədbirləri nəzərdən keçirməyə çağırıb. Avropa Birliyi zorakılıqdan istifadəni, humanitar yardımın ölkəyə daxil olmasını əngəlləməyə çalışan silahlı qrupları pisləyib. ABŞ dövlət katibi Pompeo Maduro'nun sayılı günlərinin qaldığına inandığını deyib. Prezident Donald Trump isə Vaşinqtonun silahlı addımı istisna etmədiyini vurğulayıb. Venesuelaya yardım çatmasa, ölkənin 300 minədək sakini ölümlə üz-üzə qala bilər. BMT-nin hesablamalarına görə 2015-ci ildə Venesueladan 2,7 milyon nəfər qaçıb, hər gün 5000 Venesuela mühacirət edir. Bugün fevralın 25-də Azərbaycan Prezidenti İlham Əliyevin yanında iqtisadi və sosial məsələlərlə bağlı müşavirə keçirilib. Bugün fevralın 25-də Azərbaycan Prezidenti İlham Əliyevin yanında iqtisadi və sosial məsələlərlə bağlı müşavirə keçirilib. Prezident İlham Əliyev müşavirədə çıxış edib, o deyib ki, artıq bir neçə aydır ki, ciddi sosial paket üzərində iş aparılır. Sosial müavinətlərlə bağlı olan məsələdə öz həllini tapacaq. Sosial müavinətlər çox əhəmiyyətli dərəcədə artırılacaq. Bu, 500 mindən çox əhalini əhatə edəcək. Prezident vurğulayıb ki, bütün bu təşəbbüsləri təhlil etsək, o cümlədən problemli kreditlərdən əziyyət çəkən vətəndaşların da sayını müəyyən etsək, təqribən 2 milyon 200 min əhali dövlətin sosial təşəbbüslərinin icrasından böyük dərəcədə faydalanacaq. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabaha dək sağ olun.